Salam, hörmətli izləyicilər, həftənin ən mühüm hadisələrinin icmalı ilə sizlərin qarşısındayıq. Sizinlə xəbərləri bölüşür Aydan Həmidqızı. Əvvəlcə anonslara nəzər salaq. Operativ qərargahın hansı qərarı qüvvəyə mindi? Bəs uşaqlar hansı günü bayram etdilər? Təzə doğulan körpəni niyə məzarlığa apardılar? Qəbələdə fermerlərə aqrotexniki xidmət göstərilirmi? Kəlbəcərdə terrorun qurbanı kimlər oldu? Qəbələ Suvarma Sistemləri İdarəsinin əməkdaşları nəyi və necə bayram etdilər? İndi isə daha ətraflı. Nazirlər Kabineti yanında operativ qərargahın müvafiq qərarına əsasən 31 may 2021-ci il tarixindən etibarən vətəndaşlara açıq havada maskasız gəzmələrinə icazə verildi. Bu qərara uyğun olaraq qəbələ sakinləri də normal həyat rejiminə qayıtdılar. Hörmətli izləyicilər, bugün təqvimdə 31 may tarixidir. Elə ona görə də açıq havada olduğum üçün mən maskanı çıxardım. Çünki Nazirlər Kabineti yanında operativ qərargahın qəbul etdiyi müvafiq qərara əsasən, bugündən etibarən vətəndaşlara açıq havada maskasız gəzməyə icazə verilir. Açıq havada Allaha şükür ki, çox yaxşı hiss edirik özümüzü. Olan qayda qanuna riayət etdik. Bugünkü gündə də icazə verdilər. Çıxdıq asudə havaya qəşəng. İsti havalarda vətəndaşlara çox çətin idi maskadan gəzmək və yaxud da maskadan iş yerinə getmək. Günün 24 saati maska sifətimizdə olurdu. Çox vaxtı yara bağlayırdı, irizi qalırdı üzdə. Çox sıxıntılı idi vətəndaşlara. Hər şeyin yüngülləşməyə doğru getməyi, əhaliyə də xeyri var. Qadağaların tətbiq olunduğu müddətdə heç cərməyə məruz qalmışsınız? Xeyr, xeyr. Yaxınlarınızdan? Xeyr, xeyr. Hamımız şəraitə riayət edilmiş. BMT Baş Assambleyasının 1950-ci ildə qəbul edilmiş müvafiq qərarına əsasən 1 iyun uşaqların beynəlxalq müdafiəsi günü kimi qeyd olunur. Bu baxımdan həmin gün Azərbaycanda, o cümlədən onun bir hissəsi olan Qəbələdə də əlamətdarlıqla yadda qaldı. Bugün 1 iyun uşaqların beynəlxalq müdafiəsi günüdür. Bugünün bayram kimi qeyd olunması BMT Baş Assambleyasının 1 iyun 1950-ci il tarixli qərarı ilə rəsmiləşib. Dünyanın əksər ölkələrində olduğu kimi Azərbaycanda da uşaqların beynəlxalq müdafiəsi günü qeyd olunur və bu münasibətlə bu dəfəki sorğumuz gələcəyin qurucuları olan uşaqlarla keçirdik. Bayramınız mübarək, əziz uşaqlar! Salam, ad soyadını təqdim edəm. Nuray Kərimli. Neçə yaşın var Nuray? 9. Neçəni sinifə gedirsən? 4-cü. Bugün nə gün olduğunu bilirsən? 1 iyun uşaqlar günü. Və sən öz hüquqlarını bilirsən uşaq kimi? Təhsil alma, dərs oxumaq. Ayan Kərimli. Nə yaşındasın? 8. Bugün nə gün olduğunu bilirsən? 1 iyun uşaq müdafiə günüdür. Və həmin gün sən nə edirsən 1 iyun günü? Parka gedirəm. Farkı gedir, əylənirəm. Hansı əyləncələri xoşlayırsan bəs? Farkda oynamaq xoşlayıram. Bir oyunda bəs nə inirsən sən? Mən gəzməyə gedirəm, çox yeri gəzirəm. Nənəm gilə gedirəm kənddəki, bir də bununla farkı gedirəm. Şəhid Sərvan Eyyubovun övladına dünyaya gəlməsi də bu həftənin payına düşdü və əməkdaşlarımız bununla əlaqədar keçirilən mərasimlərdə iştirak edərək yaşanan anları telekameranın yaddaşına köçürdülər. İkinci Qarabağ müharibəsində Suqovşan uğrunda aparılan döyüşlərdə şəhid olmuş Eyyubov Sarvan Yusufoğlunun övladı dünyaya gəlib. Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 103-cü ilinin tamam olmasına 2 gün qalmış
yəni 2021-ci il may ayının 26-sında doğulan bu oğlan uşağına Tuncay adını qoyublar. Nə istəyir keçirirsiniz? Ağlıdır, amma nə qədər ağlı olsa, qılırsınız. Övladın da olacağını bilirdi. Biz əntibar. Neçə ayda bunu da bilirdi. Xırıncı zəncimiz dəyəbəl 9-unda zəng elədi. Ağlım dedi, ondan da əlaqəmiz gəsir. Övladına qoymasını istədiyi xüsusi bir ad var idi mi? Az seçmişsiniz mi? Özür, özür. Dedi ki, Tuncay qoyarsınız. Artı son yerinə gidirdim. Övladını böyütmək və ona tərbiyə vermək üzərində kimi məsuliyyətlər qoyurdu bununla bağlı? Öz çox istəyirdi. Deyirdi gəlmişə özüm. Elə böyük düzəm ki, heç kimə ehtiyac olmayacaq. Körpə Tuncayın Bakıdan Qəbələyə, Böyük Pirəli kəndinə gəlişi də diqqət çəkdi. Əlbəttə, qarşılanmanın mötəbərliyi və yadda qalanlığı ilə. Şəhidin körpə övladının aparıldığı ilk ünvan onun atasının məzarı oldu. Burada göz yaşları daxdı, kövrək duyğular da yaşandı. Növbəti xəbərimizlə davam edirik. Aqroservis Açıq Səhmdar Cəmiyyətinin Qəbələ rayon bölməsinin fəaliyyətini də bu həftə işıqlandırdıq və gətirilən yeni texnikalar barədə məlumat əldə etdik. Kənd təsərrüfatı Qəbələdə iqtisadiyyatın aparıcı sahəsidir. Heyvandarlıq, taxılçılıq, tütünçülük, baramaçılıq və üzümçülük burada əsas aqrar təmayüllərdən hesab olunur. Hörmətli izləyicilər, gördüyünüz bu idarədə kənd təsərrüfatı məhsulları istehsalçılarına müxtəlif aqrotexniki xidmətlər göstərilir. Qeyd edək ki, bu idarə 22 noyabr 2005-ci il tarixində təsdiq edilmiş Agrolizing açıq tipli səhmdar cəmiyyətinin regional bazaları haqqında əsasnaməyə uyğun olaraq yaradılıb və onu da nəzərə çatdıraq ki, deməli, artıq bu idarənin adında Agro Servis sözü var və Agro Servis isə 9 təchizat bazasının tərkibində yaradılmış şəbəkələri ifadə edir və həmin şəbəkələrdən biri də bax bu şəbəkədir. Agroservis Açıq Səhmdar Cəmiyyətinin Qəbələ rayon bölməsinin yerləşdirdiyi sahə 1 hektar ərazini əhatə edir və onun 2000 kvadrat metri ambar sahəsinin payına düşür. Qəbələ rayon sahibkarlarının, fermerlərinin və kənd əhalisinin gübrələrə ehtiyacını, dərmanlara olan tələbatını və texnikaların, müxtəlif növdə texnikaların və aqregatların tələbatının lizik yoluna ödənməsi üçün ölkə rəhbəri tərəfindən yaradılmış yüksək səviyyəli bir qurumdur və bu qurum əsas məqsədi yerli cəmaata, rayon daxilində olan cəmaata aqrotexniki xidmətlər göstərmək və onlara bəzi kənd təsərrüfat işlərinin görülməsində təlimlərin verilməsi, tədbirlərin görülməsi və yaxından kömək məqsədinin yaradılmış bir qurumdur. Erməni işğalından azad edilmiş Kəlbəcər rayonunda öz peşə fəaliyyətlərini yerinə yetirən media nümayəndələri təəssüf ki, bu həftə terrorun qurbanı oldu. Allah rəhmət eləsin. İyunun 4-də saat 11 radələrində xidməti vəzifələrinin icrası ilə əlaqədar işğaldan azad edilmiş Kəlbəcər rayonuna ezam olunmuş media nümayəndələrinin minaya düşmə anının görüntüləri yayılıb. Müzik
qeyd edək ki, iyunun 4-də saat 11 radələrində xidməti vəzifələrinin icrası ilə əlaqədar işğaldan azad edilmiş Kəlbəcər rayonuna ezam olunmuş televiziya kanallarının və xəbər agentliklərinin əməkdaşlarının olduğu KAMAZ markalı sərnişin avtomobilinin rayonun susuzluq kəndi istiqamətində hərəkətdə olarkən tank əleyhinə minaya düşməsi nəticəsində 3 nəfər Siraj Abuşov, AzTV telekanalının operatoru, Məhərrəm İbrahimov, Azərtaç Xəbər Agentliyinin əməkdaşı Arif Əliyev, rayon icra başçısının susuzluq kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsinin müavini həlak olub. Digər 4 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri almaqla xəstəxanaya yerləşdirilib. Faktla bağlı Azərbaycan Respublikasının Hərbi Prokurorluğunda Cinayət Məcəlləsinin 100.2 Təcavüzkər müharibəni planlaşdırma, hazırlama, başlama və ya aparma, 116.0.6 silahlı münaqişə zamanı beynəlxalq humanitar hüquq normalarını pozma və digər maddələrlə cinayət işi başlanılıb. Hazırda intensiv istintaq əməliyyat hərəkətləri həyata keçirilir. Meliorasiya və su təsərrüfatı işçilərinin peşə bayramı da bu həftənin payına düşdü və Qəbələ Suvarma Sistemləri İdarəsinin əməkdaşları həmin günü yüksək əhval-ruhiyyədə qeyd etdilər. Bugün ölkəmizdə Meliorasiya və su təsərrüfatı işçilər gündür. Qəbələ Suvarma Sistemləri İdarəsinin əməkdaşları bu münasibətlə ümumilli lider Heydər Əliyevin abidəsini ziyarət ediblər və onun önünə gül dəstələri qoyublar. Bugün 5 iyun Meliorasiya və su təsərrüfatı işçilərinin peşə bayramıdır. Elə bu məqsədlə biz hal-hazırda Qəbələ Suvarma Sistemləri İdarəsindəyik. Öncə burada çalışan bütün mütəxəssisləri bu bayram münasibəti ilə ürəkdən təbrik edirik və eləcə də onların ürək sözlərini eşitmək üçün Qəbələ televiziyasının mikrofonunu onlara sarı istiqamətləndiririk. Mən öz tərəfimdən bütün kollektivimizi və həmçinin bütün həmkarlarımızı Meliorasiya və su işçiləri bayram münasibətləri ürəkdən təbrik edir. Hamısına rifah və can sağlığı arzulayır. Azərbaycan Meliorasiya və Su Sistemləri Açıq Səhmdar Cəmiyyətinin Qəbələ Suvarma Sistemləri İdarəsi 1988-ci ildən sərbəst fəaliyyət göstərir. Lakin o, göstərilən tarixdən əvvəl aid olduğu strukturun Ağdaşda mövcud olan müvafiq idarəsinin nəzdində olub. Əvvəlcə onu qeyd edim ki, Azərbaycanda digər peşə sahiblərinin ənənəvi rəsmi bayram günü olduğu kimi, əsası vaxtı ilə ulu öndərimiz tərəfindən rəsmi olaraq rəsmiyyətə salınmış Azərbaycan Meliorasiya və Su Təsərrüfatı və Su İşçiləri Bayramı günü iyun ayının 5-də qeyd edilməsi rəsmiləşdirilmişdir. Mən əvvəlcə bu fürsətdən istifadə edib bu bayram günü münasibəti ilə Azərbaycan Respublikasında Azərbaycan Meliorasiya və Su Təsərrüfatı sahəsində işləyən bütün işçiləri, başda cəmiyyətimizin yeni sədri Zaur Mikailov cənabları olmaqla hamını ürəkdən təbrik edirəm və onlara işlərində müvəffəqiyyətlər arzulayıram. Gördüyünüz, bildiyiniz xəbərləri bizimlə bölüşmək istəyirsinizsə, ekrandakı nömrə ilə əlaqəyə saxlayın və bizi bütün sosial şəbəkələrdən izləməyi, YouTube kanalına abunə olmağı unutmayın. Sonda isə geyimimə görə Nurey Butikə təşəkkürümü bildirirəm. Sizinlə mən idim, Aydan Həmidqızı. Növbəti həftə yenidən görüşənə dək. Sağ olun, sağlıqla qalın.